Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər və dəyərli təhsil işçiləri. Gündəm Təhsildir onlayn müzakirə proqramında yenidən sizlərlə görüşürük. Bugün 10 may, Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümüdür. Böyük və mənalı ömrünü xalqına, Azərbaycanın möhkəmlənməsinə və yüksəlişinə həsr etmiş Ulu Öndər Heydər Əliyev özünün siyasi fəhmi və müdrikliyi ilə zəngin dövlətçilik məktəbi, yüksək idarəçilik ənənəsi yaratmış və ümumi lider zirvəsinə yüksəlmişdir. Onun yaratdığı dövlət idarəçiliyi məktəbi müstəqilliyimizi qorumaq, vətənə, xalqa və dövlətçiliyə sədaqətlə xidmət etmək və bu yolda canını belə əsirgəməmək kimi dəyərlərdən qaynaqlanır. Proqramımızın bugünkü mövzusu isə Heydər Əliyev və təhsildir. Qonağımız isə Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin üzvü Millət Vəkili Ceyhun Məmmədovdur. Salamlayırıq sizi Ceyhun müəllim, xoş gördük. Xoş gördük hər birinizi, mən də sizi salamlayıram. İnanırıq ki, olduqca maraqlı bir söhbət olacaq və əziz izləyicilər, əgər Ceyhun müəllimə nəsə bir suallarınız olacaqsa, postun və bölməsindən yaza bilərsiniz. Mən isə çalışacağım ki, sualları Ceyhun müəllimə ünvanlayayım. Ceyhun müəllim, bugün Ümumili Lider Heydər Əliyevin doğum günüdür və istərdik ki, ulu öndərimizin Azərbaycan tarixində rolu, ölkəmizin inkişafı və tərəqqisi istiqamətindəki xidmətləri haqqında fikirlərinizi Mən istəyən bir əlavə edəyim. Siz mənim üzv olduğum komitənin birini qeyd etdiniz. Yəqin nəzərdən qaçdı. Mən həm də Elm və Təhsil Komitəsinin üzvüyəm. Yəni bizim bugün burada təhsil işçiləri iştirak etdiyi üçün onu əlavə etmək istədim. Mən də hər kəsi salamlayıram. Xoş gördük və bugün çox şadam ki, sizinlə bir yerdə belə bir vacib tədbirdə iştirak edirik. Eyni zamanda mən sizə də təşəkkürümü bildirirəm ki, məni dəvət etmişsiniz və bizim fədakar təhsil işçiləri ilə bir yerdə müzakirə aparmağımıza şərait yaradırsınız. Bəli, bugün biz Ulu Öndərin anadan olmasının 99-cu ilini qeyd edirik. Bugün Azərbaycanın hər bir yerində bu bir bayram kimi qeyd olunur. Bunun çox ciddi tarixi səbəbləri var. Yəni biz xüsusilə orta nəsil, yaşlı nəsil 90-cı illərin əvvəllərini çox yaxşı xatırlayır. Azərbaycanda bir böhran vəziyyəti yaranmışdı. İdarəçilikdə ciddi problemlər var idi, iqtisadiyyat çökmüşdü. Biz cəbhədə rayonlarımızı ard-arda itirirdik və Azərbaycan çox ciddi bir məğlubiyyətlə üz-üzə qalmışdı və həmin dövrdə Azərbaycanda bir liderə ehtiyac var idi. Və hamı gözləyirdi ki, həmin dövrdə xalqı bu bəladan xilas edə biləcək həmin dövrdə yeganə şəxs olan Ulu Öndər hakimiyyətə gəlsin. Mən həmin dövrü yaxşı xatırlayıram. Həmin dövrdə hamı televiziyanın qabağında o günü gözləyirdi. İndi bəzən biz müxtəlif müzakirələrin şahidi oluruq, amma hesab edirəm, həm gəncli nəsil, həm hər birimiz həmin dövrü unutmamalıyıq. O dövrdə Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəlməsəydi, bugün Azərbaycanda fərqli bir mənzərənin biz şahidi olardıq. Çünki çox ağır bir durum idi və bu vəziyyətdən çıxmaq asan bir iş deyildi. Amma Ulu Öndər gəldi, Azərbaycan xalqı ona görə ona xilaskar deyib. Yəni 94-cü ildə atəşkəs elan olundu, Azərbaycan iqtisadi inkişaf etdi, sabitlik təmin olundu. Yəni bugün biz geriyə baxanda qısa müddətdə ölkəmizin çox böyük bir inkişaf yolu keçdiyinin şahidiyik və bugünkü Azərbaycanın, müasir Azərbaycanın qurulmasında, inkişafında və eləcə də bizim vətən müharibəsində, qələbəmizdə o dövrdə Ulu Öndər Heydər Əliyevin həyata keçirdiyi siyasət bir mənalı olaraq çox ciddi bir rol oynadı və bugün Azərbaycan dünyada həm sabitlik adasıdır, bugün biz məğlub xalqdan qalib xalqa çevrilmişik. Və biz inanırıq ki, gün keçdikcə Azərbaycan daha da inkişaf edəcək, daha da çiçəklənəcək. Cəmil, elmin təhsilin inkişafına xüsusi qayğı ilə yanaşan Heydər Əliyev yaxşı bilirdi ki, tərəqqinin yeganə yolu məhz xalqın yüksək təhsil səviyyəsindən asılıdır. İstərdim, ümumi liderin hakimiyyətinə gəlişindən sonra təhsil sahəsində apardığı islahatlar barədə danışaq. Ulu Öndərin həyata keçirdiyi islahatlar çərçivəsində Azərbaycan təhsili necə bir inkişaf yoluna qədəm qoydu? Bəli, sizin də qeyd etdiyiniz kimi Ulu Öndərin bir çox sahələrdə böyük xidmətləri olubdur. Amma Ulu Öndərin ən böyük xidmətlərindən də biri biz qeyd etməliyik ki,
təhsil sahəsində. Yəni, Ulu Öndər bu prosesə öz ciddi tövbəsini verdi. Ulu Öndər yaxşı bilirdi ki, hər bir xalqın inkişafı onun bir avasıda təhsilə diqqətindən və qayğısından çox asılıdır. Yəni, bunu biz onun növbəti çıxışlarında, xalqla ünsiyyətdə, müxtəlif vaxtlarda verdiyi bəyanatlarda da açıq müşahidə edildi. Burada xüsusilə bir məsələnin üzərində biz durmalıyıq ki, Ulu Öndərin ümumiyyətlə təhsilə qayğısı məsələsində yanaşanda biz həm Sovet dövrünə baxırıq, yəni Sovet dövründə bu prosesi Azərbaycan hansı formada keçdi, hansı şəkildə keçə bildi. Çünki o dövrdə də bizim təhsillə bağlı inkişafa çox ciddi ehtiyacımız vardı. Bu istiqamətdə demək, addımlar atılmalı idi və Sovet dövründə Ulu Öndər bu istiqamətdə çox böyük işlər görüldü və biz qeyd edə bilərik ki, yəni Respublikanın müxtəlif bölgələrində 800-ə yaxın məktəb tikilərək istifadəyə verildi. Ali məktəblərin sayı 12-dən 17-yə qaldırıldı, tələbələrin sayı 70 mindən 100 minə qədər artdı. Yəni o dövrdə düzdür, Azərbaycan Cumhuriyyət dövründən başlayaraq təhsil sahəsində bir sıra uğurlara nail olsa da, amma ölkəmizin daha da geniş bir inkişafa ehtiyacı var idi və Ulu Öndər bunu görərək bu istiqamətdə ciddi addımlar atdı və eyni zamanda xüsusi bir məqamı qeyd etmək lazımdır ki, Ulu Öndərin o dövrdə ən böyük xidmətlərindən biri də SSR-nin 170 qabaqcıl ali təhsil ocağına 15 minə yaxın Azərbaycanlının təhsil almaq üçün göndərilməsi idi. Bu çox önəmli bir məsələdir. Deyə bilərik ki, hər il xaricə təxminən 800-ə yaxın tələbə yola salınırdı. Və bugün həmin şəxslərin böyük əksəriyyəti Azərbaycanın dövlət qurumlarında, təhsil sahəsində, ayrı-ayrı sahələrdə peşəkarcasına fəaliyyət göstərirlər və təhsilimizin, dövlətimizin inkişafına töhfə verirlər. Sonrakı dövrdə də, yəni Ulu Öndər müstəqillik illərində Azərbaycan rəhbərliyi dövründə də bu sahəyə çox ciddi töhfələr verir. Onun yəni müxtəlif fikirləri var. O fikirlərdən biri də o qeyd edirdi ki, insan təhsilinin əsasını orta məktəbdə alır. Ona görə də bütün təhsil sistemində orta məktəb xüsusi yer tutmalıdır. Yəni bu bir eyni zamanda cənab prezidentin konseptual bir yanaşması idi. Ona görə bu məsələnin üzərində xüsusi dururdu, orta məktəblərə gedirdi, ali məktəblərə gedirdi. Eyni zamanda hamımızın bildiyi onun məşhur bir ifadə var ki, təhsil millətin gələcəyidir. Mən müəllimdən yüksək ad tanımıram, müəllim sənəti şərəfli bir sənətdir. Yəni bu, Ulu Öndərin təhsilimizə nə dərəcə önəm verdiyini göstərir və bir də Ulu Öndərin təhsil sahəsində verdiyi töhfə ilə bağlı biz onu qeyd etməliyik ki, demək, 1998-ci ilin martında Ulu Öndər Azərbaycan Respublikasında təhsil sahəsində islahatlar üzrə dövlət komissiyasının yaradılması haqqında mühüm bir sərəncam imzaladı və bu sərəncamda da təhsil konsepsiyasının hüquqi əsaslarının yaradılması istiqamətində konkret məsələlər qoyuldu və sonrakı dövrdə isə 1999-cu ilin iyununda isə artıq bu sənəd imzalandı və həmin dövrdən başlayaraq ölkəmizdə təhsilimizin beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində əlbəttə ki, eyni zamanda milli təhsil sisteminin qurulması istiqamətində də çox ciddi addımların atılmasına başlanıldı və burada biz bir məqamda toxuna bilərik ki, Ulu Öndər eyni zamanda akademiya sisteminin, Milli Elmlər Akademiya sisteminin inkişafına, onun güclənməsinə də hər zaman öz xüsusi diqqət və qayğısını göstərib. Burada onun akademiya ilə bağlı da çox mühüm bir 2001-ci ilin 15 mayında bir fərmanı oldu və burada da bir sıra məqamları qeyd etdi. Və qısa olaraq deyə bilərik ki, Ulu Öndər gəlməmişdən əvvəlki dövrdə akademiya sisteminin ümumiyyətlə təhsilin bir pilləsi olaraq, bir sahəsi olaraq bağlanması ilə bağlı geniş müzakirələr gedirdi və hətta bəziləri düşünürdü ki, akademiyaya artıq ehtiyac yoxdur və onun mən istəyərdim bir dənə də fikrini deyərək bu suala cavabı yekunlaşdırım. Demə 1993-cü il sentyabrın 21-də
Ulu Önder akademiyada bir tədbiriydi, görüş keçirirdi və orada onun belə bir fikri oldu. Mənə sədalar gəlir ki, Elmlər Akademiyasının institutları dağıtmaq istəyirlər, elm ocaqlarına biganə münasibət var, biz bunların hamısına son qoyacağıq, nəyin bahasına olursa olsun elm inkişaf etməlidir. Və həmin dövrdən başlayaraq akademiya sistemində də islahatlara başlanıldı, yeni institutlar yaradıldı, institutların fəaliyyəti daha da təkmilləşdirildi. Və biz yekun olaraq deyə bilərik ki, Ulu Öndərin Azərbaycan xalqı qarşısında ən böyük xidmətlərdən biri də təhsil sahəsindədir və bugün Azərbaycan təhsilinin inkişafında bu qədər irəliləməsində onun yeri və rolu açıq aydın görsənir. Ceyhun Məlim, qeyd etdik, bu Ulu Öndər Heydər Əliyevin təhsilə olan diqqət və qayğısından danışan zaman biz burada dəstəklər məsələsinə də toxunmaq istərdik. Dəstəklərin dövlət vəsaiti hesabına verilməsi təhsil məsələlərində təmin oldu məhz Ulu Öndər Heydər Əliyevin vaxtında. Deyə bilərikmi, dəstəklərin dövlət vəsaiti hesabına verilməsi həm tədrisin keyfiyyətinin artırılmasına, həm də təhsil alanlar üçün bərabər təhsil imkanlarının yaradılmasına şərait yaratdı. Bir mənalı, bəli, biz deyə bilərik ki, həqiqətən də indi bu ola bilər bir sadə məsələ kimi görsənsin, amma mən hesab edirəm ki, Ulu Öndərin bizim təhsil sahəsində ən böyük xidmətlərindən biri də belə bir qərarın qəbul edilməsi oldu və bu gündə biz bunu açıq aydın görürük, hər il dövlət büdcəsindən dövlət dəstəklərin çapına böyük bir vəsaiti xərcləyir. Biz bir anlıq bu prosesə baxsaq, bir anlıq düşünsək ki, bunu əgər valideynlər özləri etməli olsalar, bu kitabları almalı olsalar, biz görəcəyik ki, bu bizim valideynlər üçün nə qədər ağır və bir mürəkkəb məsələ olar. Yəni burada bir mənalı olaraq belə bir addımın atılması həm bizim tədrisimizin keyfiyyətinin artmasına, həm də hamı üçün bərabər imkanların yaradılmasına böyük bir dəstək verdi. Yəni bugün əgər dəstəklər pullu olsaydı, misal üçün imkanı olan bizim gənclərimiz, şagirdlərimiz bu dəstəyi alacaqdı, amma imkanı olmayan insanlar isə bununla bağlı müxtəlif çətinliklər yaşaya bilərdi. Amma bugün dəstəklərlə bağlı bizim heç bir problemimiz yoxdur və o vaxt Ulu Öndər çox müdrik bir qərar qəbul edərək belə addımı atdı və dəstəklərin dövlət hesabına çapı, nəşi istiqamətində çox ciddi işlərə başlandı. İndi biz eyni zamanda görürük ki, tez-tez bizim dəstəklər yenilənir, yeni dəstəklər hazırlanır, yeni proqramlar üzərində işlənilir. Yəni bu prosesə dövlətin dəstəyi olmasaydı, biz bir il ərzində bu qədər dəstəklərin çapını həyata keçirə bilməzdik və ya biz dəstəklərimizi davamlı olaraq yeniləyə bilməzdi. Bu bir mənalı olaraq Ulu Öndərin təkcə həmin dövr üçün yox, ümrükdə gələcəkdə və bugün də Azərbaycan təhsilinə verdiyi ən əsas töhfələrdən biridir. Ən önəmli məsələlərdən də biri sizin qeyd etdiyiniz kimi ədalətin təmin olunmasıdır. Yəni hamının bərabər bu imkanlardan istifadə etməsidir. Cəmil Məlim, Heydər Əliyev irsinin, zəngin irsini öyrənmək və gələcək nəsillərə ötürülmək bilavasitə dövlətimiz üçün çox önəmli vacib nüanslardan biridir. Bu baxımdan bu irsin qorunmasında və gənc nəsilə ötürülməsində tədris ocaqlarının rolunu necə qiymətləndirirsiniz? Heç şübhəsiz ki, təhsil ocaqlarının çox böyük rolu var. Ümumiyyətlə, bugün dünyada biz inkişaf etmiş ölkələrin inkişafına baxanda burada təhsilin bir mənalı rolunu görürük və hər bir ölkənin inkişafı bilavasitə təhsili ilə bağlıdır. Və burada bizim hesab edirəm, ən çox məsuliyyət də məhz bizim ali təhsil və orta təhsil məktəblərinin üzərinə düşür. Bugün açığı biz zaman-zaman müxtəlif təhdidlərlə üz-üzə qalırıq. Yəni bu bir mənalıdır. İkili standartları biz deyirik. Bəzən indi biz Ulu Öndərdən danışırıq. Hesab edirəm ki, bu məsələyə toxunmaq lazımdır. Bəzən Ulu Öndərin fəaliyyətinə az da olsa kimlərsə cılız formada kölgə salmağa çalışırlar və ya bugün bizim cənab prezidentin fəaliyyəti ilə bağlı həm daxildə, həm də xaricdə bizi istəməyən insanların bir sıra hallarda
yanlış təbliğat apardıqlarının şahidi oluruq. Bu bir mənalıdır ki, biz yani belli demek bu görüşün əvvəlində də qeyd etdik. Yani Azərbaycan bugünkü inkişafa, bugünkü tərəqqiyə görə bir avasta olan öndərə borçludur və onun ən böyük demək keyfiyyətlərindən, göstəricilərindən biri də oldu ki, özündən sonra layiqli bir vətəndaş cənab prezidenti miras qoydu və onun arzularını, tövsiyələrini bugün möhtərəm prezidentimiz uğuruna yerinə yetirir. Bu baxımdan gənclərimizin demək bu ruhda tərbiyəsi üçün, dövlətçiliyə sadiq olması üçün, tariximizi yaxşı bilməsi üçün məktəblərin üzərinə çox böyük vəzifələr düşür. Mən bilirəm və izləyirəm ki, bu günlərdə bizim məktəblərimizdə davamlı olaraq müxtəlif tədbirlər keçirilir. Ulu öndərin irsi ilə bağlı, Azərbaycan təhsilinə, mədəniyyətinə, tarixinə deyildi, töhfələrlə bağlı. O baxımdan hesabıram ki, bax, burada bizim təhsil ocaqlarının üzərinə çox böyük vəzifə düşür. Mən hesab edirəm ki, yəni bugün bizim ümumi prosesə baxanda, indi bağçaların, orta məktəblərin, eyni zamanda ali təhsil müəssisələrinin hər bir gəncimizin formalaşdırılmasında çox böyük rolu var. Bu baxımdan bu irsin davamlı təbliğ olunması, bu həqiqətlərin gənc nəsilə çatdırılması istiqamətində məktəblərin üzərinə çox böyük vəzifə, çünki onlar müxtəlif tədbirlər keçirirlər. Gənclərimizə həqiqətləri, reallıqları çatdırırlar, təbliğ edirlər. Çünki biz baxanda tariximizə, müasir dövrə baxanda da indi biz Qarabağ müharibəsində qələbəmizi təmin etmişik. Amma proseslər göstərir ki, Ermənistan hələ də yəni çirkin niyyətləri var, xəbis niyyətləri var. Ona görə bax bu baxımdan dövlətçiliyə sadiqlik, vətənpərvər ruhda yetişmə, ulu öndərin irsinə sahib çıxma istiqamətində hesab edirəm məktəblərimizin üzərinə böyük bir vəzifə düşüb və onlar necə ki bunu edirlər, davamlı olaraq təbliğ etməlidirlər, gənc nəslə çatdırmalıdırlar ki, onlar bax bu reallıqları bilsinlər və düzgün istiqamət götürə bilsinlər. Canım müəllim, öncə proqramı başlayan zaman qeyd etdiniz ki, Heydər Əliyev hər zaman müəllimə böyük dəyər verir və müəllimdən hər zaman deyirdi ki, müəllim adı ən yüksək addır. Mən yer üzündə müəllimdən yüksək ad tanımam. Heydər Əliyevin bir özəlliyi də ondan ibarət idi ki, hər yeni tədris ilinin ilk günündə tədris ocaqlarında olurdu. Və təhsil alanlarla, təhsil görənlərlə görüşür, onları dinləyir və onlara öz müdrik tövsiyələrini verirdi. Bu barədə istəyərdim sizi dinləmək. Bəli, sizin də qeyd etdiyiniz kimi, ümumiyyətlə, biz Ulu Öndərin Azərbaycana rəhbərliyi etdiyi dövrə baxdıqda və onun fəaliyyətini təhlil etdikdə, qeyd etdiyimiz kimi, onun ən çox təhsilə önəm verdiyinin şahid oluruq. Biz tarixi vərəkləsək, arxivlərə baxsaq, onun davamlı olaraq elm adamları ilə görüşdüyünün, davamlı olaraq orta məktəblərə getdiyinin, ali məktəblərdə olduğunun və çıxışlar etdiyinin şahidi olaraq. Yəni bu, demək, həm də fotolarda öz əksini tapıb. Mən bugün bir məsələ ilə bağlı ümumi araşdırma aparırdım. Yəni mən bir yazı yazmışdım Ulu Öndərin təhsilə, elmə qayğısı ilə bağlı və şəkillərə baxırdım və mən gördüm ki, həm Sovet dövründə, həm də müasir dövrdə çoxlu sayda, yəni belə şəkillər var, hansılar ki, həmin dövrü çox ciddi şəkildə əks etdirir və bir mənalı olaraq həm Bakıda, həm rayonlara səfər zamanı, eləcə də tədris ili başlayarkən 15 sentyabrda yeni məktəblərin açılışında, ümumiyyətlə tədris ilinin başlanması dövründə Ulu Öndərin məktəblərə getdiyini biz görürdük. Və orada o bir mənalı olaraq həm bizim müəllimlərlə təməsdə olurdu, həm də şagirdlərlə görüşdə olurdu və onlara öz ciddi tövsiyələrini verirdi. Yəni, mən hesab edirəm ki, Ulu Öndərin biraz bundan əvvəl o səsləndirdiyimiz fikir ki, yəni mən müəllimdən daha yüksək ad bilmirəm və ən yüksək bir peşə adlandırması bu davamlı olaraq onun çıxışlarında öz əksini tapırdı və ya onun artıq aforizmə çevrilmiş bir fikri var ki,
təhsil millətin gələcəyidir və bu bugün Azərbaycanın bir çox məktəblərini, tədris müəssisələrini bəziyir və onun bu kəlamları, bu fikirləri davamlı olaraq görüşlər keçirməsi, davamlı olaraq ünsiyyatda olması onu tam söyləməyə əsas verir ki, cənab prezident hər zaman bu sahəyə xüsusi diqqət göstərirdi. Qeyd etdiyimiz kimi, müəllimlərlə görüşürdü, bir sıra hallarda şagirdlərlə görüşürdü və bu bizim şagirdlərimizin, bizim gənclərimizin inkişafına, təhsilə daha həssas və diqqətlə yanaşmasına da heç şübhəsiz ki, çox ciddi töhfə verirdi. Cənab müəllim, elə yeri gəlmişkən istərdim ki, o uşaqlarla olan münasibətlərdən də bəhs edək. Ulanda Heydər Əliyev hər zaman gəncləri, uşaqları xüsusi məhəbbətlə sevirdi. Onlara xüsusi diqqət və qayğı göstərirdi. Onların sağlamlığı, yaxşı təhsil və təlim tərbiyə alması hər zaman ulu öndərin diqqətində olan məsələlərdən biridir. Onun uşaqlarla, gənclərlə görüşləri hər birimizin yaddaşında böyük bir iz buraxır. İstərdim ki, bu görüşlər barədə pedaqoji, psixoloji aspektdən onun yaratdığı təsirlər barədə danışaq. Bəli, burada sizin də qeyd etdiyiniz kimi, ümumiyyətlə biz ulu öndərin siyasi fəaliyyətinə baxanda, yəni təhsillə bərabər, eyni zamanda Azərbaycan gənclərinin inkişafına xüsusi həssaslıqla yanaşdığını biz görürük. Onun fəaliyyətində gənclərlə davamlı olaraq təmasda olmaq, ünsiyyətdə olmaq, onlara öz tövsiyələrini vermək, onların hər zaman psixoloji durumuna, ümumiyyətlə gələcəyə baxışına çox ciddi bir təsir və iz bıraxırdı. Ümumiyyətlə, bilirsiniz ki, Azərbaycan xalqının xatirəsində, Azərbaycan xalqının düşüncəsində Ulu Öndər haqqında çox yüksək fikirlər vardır. Yəni, Ulu Öndər hətta Sovet dövründə təkcə Azərbaycanda deyil, bütövlükdə isə biz deyə bilərik ki, Sovet məkanında çox böyük nüfuz qazanmış bir insan idi. Və hər zaman Ulu Öndər Heydər Əliyevin adı gələndə Azərbaycan xalqı onu həm Sovet dövründə, həm müasir dövrdə çox belə yaxşı xatırlayır və onun xidmətləri haqqında öz təəssüratlarını davamlı olaraq görüşürdülər. Bax, bu baxımdan əlbəttə siz təsəvvür edin ki, ölkə rəhbəri, dahi şəxsiyyət, müasir Azərbaycanın qurucusu hansısa bir məktəbə gedir, sinifləri gəzir, şagirdlərlə birbaşa təmasda olur, müəllimlərlə təmasda olur, onlara ürək dirək verir və ya bizim gənclərlə bağlı o hakimiyyətə gəldikdən sonra Azərbaycanda Gənclər Milli Şurası yaradıldı, Gənclər Hərəkatı yaradıldı və bu sahəyə böyük bir diqqət və qayğının göstərilməsinə başlanıldı. Bax, bu baxımdan əlbəttə təsəvvür edin ki, özü üçün nümunəvi bir şəxsiyyət kimi seçdiyi bir insanı bizim hansısa bir gəncimiz, hansısa bir şagirdimiz görür ki, məktəbə gəlir, orada təhsilin önəmindən danışır, onlara daha yaxşı oxumağı tövsiyə edir, onların qayğıları ilə maraqlanır. Yəni, bu həm ölkə paytaxtında, həm də regionlarda özünü göstərirdi. Biz eyni zamanda Ulu Öndərin universitetlərə getdiyinin, burada çıxışlar etdiyinin də hər zaman şahidi olurduq və bu baxımdan hesab edirəm ki, indi siz həmin gənclərlə, o dövrün gənclərini, şagirdlərini danışarsanız, onlar özləri də deyəcəklər ki, bugün bizim çatdığımız bu məqamda bir şəxsiyyət kimi formalaşmağımızda o dövrdə Ulu Öndər Heydər Əliyevin çox böyük rolu, izi və təsiri olub. Çünki bu Ulu Öndər özü elə bir şəxsiyyət idi ki, onunla görüşən hər bir insan ondan bəhrələnirdi. Ondan yeni nəyisə əldə edirdi və o görüş ona dərin izlər bıraxırdı. Bax, bu baxımdan o dövrdə bu təmasların, görüşlərin keçirilməsi heç şübhəsiz ki, bir mənalı olaraq bizim gənclərimizin tərbiyəsinə, formalaşmasına öz müsbət təsirini göstərmiş və eyni zamanda dərin izlər bıraxmışdır. O anda Heydər Əliyev 1969-cu ildə Respublika rəhbərliyinə ilk gəlişi ilə Azərbaycan dilinə münasibətdə də əsaslı dönüş yaratdı. Hətta o öndərin rəsmi tədbirlərdə böyük kürsülərdən Azərbaycan dilində çıxışı